2019 yılın dekabrın 31'i Ukrayna'nın paytaxtı Kiyev'de yatıp yuxudan oyanmayan Azerbaycanlı genç Cavidan Abdullayev dəfn edilib. Akşam Az'ın məlumatına göre aktrisa Pervin Abiyeva'nın sevgilisi keçmiş polis leytinantı Murad Abdullayev'in kardeşi olan Cavidan'ın yanında aparıcı Seyran Aliyeva'nın da olduğu ortaya çıkıp. Bu barədə aparıcı özü məlumat verib. Söz tapıb yaza bilmirəm. Son 3 gündür yuxu yatmırıb. Sənə bu ölüm heç yaraşmır. Sən Allah'ın nə qədər sevimli bəndəsisən ki, ölümün belə gözəldir. O qədər gözəl yatmışdın ki, qıyıb səni oyada bilmədim. Həyatımda sənin qədər abırlı, tərbiyəli, namuslu oğul hələ görməmişdim. İgid oğul, Allah sənə rəhmət etsin. Mələk qəlbimiz, ölüm haqqdır, amma sənə heç yaraşmadı. Onu da bildirək ki, baş verən faciədən sonra Pərvin Abiyeva və rəfiqəsi Səmra Hüseynova sosial media hesablarını bağlayıb.